Salam əzizləyicilərimiz, əziz kanalımızın abunəçiləri, növbəti bir gün daha hamınızı salamlayırıq. Bugün Yeni Yasamalda Şeyx Məhəmməd Xiyabani küçəsində 286 nömrəli məktəbin yanında yeni tikili bir binada 58 kvadrat ümumi sahəyə malik bir mənzili təqdim edəcəyik. Mənzilimiz 14 mərtəbəli binanın 8-ci mərtəbəsindədir, təmirlidir, ev sahibi özü üçün təmir edib. Hal-hazırda mənzili, yəni gördüyünüz mənzildə gördüyünüz əşyalarla birlikdə satışa təklif olunur. 58 kvadratdır. Bir otaq olub, radno. Ev sahibi proyektdə dəyişiklik eləyib. İndi mən sizə proyektlə də yaxından tanış edəcəm. 286 nömrəli məktəb var. Düz o məktəbin yanında yerləşir. Mən məktəbi də sizə göstərim, biləcəksiniz. Bu Aspetroldan Yeni Yasamala daxil oluruq. Daxil olub da Köhnə Ətçilər deyilən ərazi var. Köhnə Ətçilər deyilən ərazidə yerləşir. Orada isə Bravo Market bizim market yerləşir. Günəş Petroldan, yəni İnşaatçılar metrosundan Yeni Yasamala düşürsünüz. Bravo Market var. Bravo Marketin də arxasında yerləşir. Oradan bura təqribi 200-250 metr məsafədir. Burada da 286 nömrəli məktəb və uşaq bağçası yerləşir. Binamız 14 mərtəbəlidir. Mənzilimiz 8-ci mərtəbədə yerləşir. Ümumi sahəsi 57 nöqtə neçə kvadratdır, yəni təqribi deyək ki, 58 kvadrat. Bir otaqlı bir mənzildir. Ev sahibi proyekti dəyişiklik edib, mən sizə mənzili təqdim edəcəm. Sənədlər də qaydasında da qutçadır. Birbaşa notarial qaydada alqı-satqı etmək mümkündür. Baxın, belə bir proyektimiz var. Baxın, giriş qapıdır. Giriş qapıdan buradan mənzilə daxil oluruq. Belə bir koridor sistemimiz qarşılayır. İçəridə şkaf var, qardrob var. Qardrob da bura gətirə bilərsiniz və yaxud da ki, bu hissədən yerləşdirə bilərsiniz. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Aksesuarları yerindədir. Qazı su işini daim edir. Sivis sistem kombidir. Bataryalarımız var. Döşəmə palet parkettir. Keyfiyyətli parkettir. Heç bir yəni, əl vurmağa ehtiyac yoxdur. Yəni, mebelinizi, müəyyən əşyalarınızı götürüb gəlib rahatlıqla yaşaya biləcəksiniz. Burada mənzilimizin mətbəx studiya şəklində belə bir otağımız yerləşir. Yəni mətbəx hissəmiz yerləşir. Oradan eyvanımıza çıxışımız var. Az öncə sizə eyvanımızı göstərdim. Baxın, burada bir belə bir eyvanımız var. Burada yataq otağı ediblər buranı. Belə bir yataq otağı hissəmiz var. Müəyyən əşyalar da yəni burada var. Bunlar mənzildə qalacaq. Burada da kombi bataryalarımız yerləşdirilib. 14 mərtəbəli binanın 8-ci mərtəbəsindədir. Bir yataq otağımız da buradadır. Baxın, bu qardrob çox böyük bir qardrobdur. Baxın, bunu göstərim sizə qalınlığını. Yəni, bunu sizə siz dəhliz hissəyə də qoya bilərsiniz. Artıq əşyalarınızı bura yerləşdirə bilərsiniz. Mənzilimiz haqqında ümumi məlumatı qeyd edim sizə. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsində, Köhnə Ətçilər deyilən ərazidə, Şeyx Məhəmməd Xiyabani küçəsində 286 nömrəli məktəbin yanında yerləşir. Gördüyünüz əşyalarla birlikdə satılır. Mətbəx mebeli var, soyucusu var, qaz filtəsi, aspiratoru, stol, stulu var, yataq, orada yataq dəsti var. Burada qardrob var, saxlanc var. Burada nə deyirlər buna? Bundan var. Mənzilimizin qiyməti 95.000 manat deyilir ev sahibi tərəfindən. Real alıcıya endirim olunacaq. Alıb rahatlıqla 400 manat ətrafında, 450-yə, 400 manata bu qiymət ətrafında kirayə verə bilərsiniz. Daha dolğun və ətraflı məlumat üçün qeyd olunan əlaqə nömrəsinə əlaqə saxlayıb məlumat əldə edə bilər. Mənzilə əyani şəkildə baxa bilərsiniz. Açar bizdədir. Günün istənilən vaxtı mənzilə əyani şəkildə baxmaq mümkündür. Buyurun, sağ olun. Növbət çəkilişdə görüşənədək.